Həcə salam dostlar, mən Abdullah. Bu gün yepyeni birlə qarşıdayam. Bu də başda gördüyünüz kimi Nemesis Data Tokeni tanıtım edəcəm. Bu bir DeFi platformasıdır, dostlar. Özünün swap platforması da var. Bu swap platforması nə edir, bu token bizim nə işimizdir, hamsı haqqında məlumat verməyə çalışdım. Video keçidlə kanalıma abunə olma, video mənbə və daha çox bu təcrübədən gəlməyin istəsə, yorum ataraq bunu mənə bildirməyə yaddan çıxartmayın. İz üçün keçdi video, dostlar. Gördüyünüz kimi saytımızın ana planı bu şəkildədir. Daxil oldaq və belə bir səhifə açılır, dostlar. Saytın ana planı hələ güncəllənəcək, narahat olmayın dostlar. Güncəllənənə qədər bizə burada 3 də nəyə oldu? Burada logos var, dostlar saytın və burada nə müstəqil hakkında verirler. Desentralizasiya olunmuş protokol dostlar. Bu burada Connect Wallet deyə deyir dostlar. Və burada da sosial media hesabları var dostlar. Elə ki də Connect-ə qarşımıza e belə bir səhifə açılacaq. gördünüz kimi buradan dashboard Connect Wallet deyirsiz dostlar. Daha sonra mən mən MetaMask wallet buradan e, bura Connect olacağam. MetaMask-ı seçirəm dostlar. Daha sonra mənə karşıma bir onaylamaq səhifəsi gəlir. Məndə biraz internetin zəif olduğuna görə gecəyəndə siz də anında gələcək dostlar. Gəlib sonrakı nə siz artıq burada öz hesabınızla Connect eləmiş olursunuz dostlar. Məsələn mən burada öz hesabımı Connect elədim gördüyünüz kimi çox rahat bir şəkildə şey və daha sonra gözləyirəm ki Qarşıma cümləsa, bize, de, dedikli, mən qarşıma açılsın bu səhifə. Gördüyünüz kimi dostlar, burada bizə NemisDAO haqqında məlumat verilir. Burada disconnect düyməsi ilə valetə disconnect edə bilərsiniz. Yəni başqa valetə qeydiyyatdan keçmək istəyirsinizsə. Burada mənim balansımı göstərir. Mənim balansımda heç bir Nemis yoxdur dostlar. Burada stake balansımı göstərir. Burada da Nə alacağınız məbləği göstərdirsə. Burda stake neymese deyirik, dostlar. Stake neymesi dediyimiz anda bizim qarşımızda Nymese tokenin stake-i çıxacaq. Burda gördüyünüz kimi nə qədər stake və unstake bölmələri var, dostlar. Tutaq ki mən unstake eləmək istəyirəm ya da stake eləmək istəyirəm. Nə qədər dostlar? 10 dənəsini stake eləyə, 100 dənə Nymese stake eləyəcəm. Aprova tıklayın və mənim etimat səhifəsinə atır, dostlar. Amma hələ Ali Nymese almadığınız üçün, dostlar, məndə olmayacaq. Burda Nymese add to wallet Nymese dedikdə, dostlar, bunu tıkladı bizim valetə Nymese-ni əlavə edir. Ona tıkladı da qarşımızda bir MetaMask selfə satsa, rimetamaskda 10 tıklarda bizə nvmc-ni əlavə eləyir dostlar. Ə, aşağı yəni də burada buy bond deyil bir bölmə var dostlar. Gördünüzkə? Burada bizə ə, nə qədər neyib nə eləcəyini deyirsə. NMC prezin göstərir 956 dollar. Burada almaq üçün min dedikdə de, dostlar, belə bir səhifə açırsan. Nəcə nə qədər almaq istəyirsən? Məsələn 100, 100, 100 dollar yəhsən dostlar. Burada maks minimum var. Məsələn görürsünüzmü? Bizə 100 dollar mənim balansım 14.5 dollar deyir dostlar. Gördünüz ki, anında göstərir. E, mən deyim ən çox 1. mən ən çox 1.63 dənə NEMES token ala bilərəm. Məsələn mən necəcəm dostlar? Mən ə, almaq istəyirəmsə 0, məsələn 1 dollar qalmasının biri tıklayacam dostlar. Və burada qarışıma atsaza və approve dedikdə mən bunu, bunu almış olacam dostlar, çox rahat bir şəkildə. Aşağığında buy NEMES bir tokenə bir bölmə yenə var dostlar. Buy NEMES tıklandı bizi Blockpit Finance-ın səhifəsinə atır dostlar. Yəni bu da güvənli borsalardan biridir. Həqiqətən dostlar, DeFi-də desentralizə olmuş borsalardan ən güclülərindən biridir bu DAO. DAO-nu mən gələcəkdə çox yaxşı yerə gedəcəyəm düşünürəm. Yəni üzərinə də eşitdilər. Burada dostlar Connect Wallet dedikdə sonra internet məssajınızı bura bağlayırsınız bloget finansa və daha sonra dostlar da burada işləməyə başlayırsınız. E, Məsələn, nə, nə istəyirsinizsə dağınız adı da alıb sata bilərsiniz çox rahat köçətlə. Konnekt edirəm dostlar. Məsələn mən BNB-liyə qarşılıq alacağamsa dostlar. Konvalitimi konnekt etdim amma hələ oturmuyub. Görəsən niyə? Yəqin ki, dostlar, dostlar, məsələn, tutaq gördünüz, hə, valetimdə bağlandı bura. Məsələn, tutaq ki, mən NEMS token alacağam, dostlar. 0.01000 almaq istəyirəm NEMS token. Mənə verəcəyi məbləği göstərəcək dostlar. Gördünüz ki, mənə 0.006 NEMS token verdi. Ə, yəni qiymətinin olduğu, o qədər olmağına bağlı dostlar. Sosial media hesablarını izləyəyəm. Sosial media hesablarını izləmək üçün dostlar, daha sonra da ilk öncə Twitter hesabından başlaydı. Twitter hesabına tıklayıram, dostlar və görürəm ki, Twitter hesabları qarşımda açıldı. Hani o gün bir horum gördüm, Qaqaşım yeri yazıb ki, ə, qaqaşın, o qədər tez danışırsan ki, sayt veb sayt açılma açılmağa tələsir. Yəni şey. belə bir şeydir. Burada gördünüz ki, dostlar, 3027 nəfər takipçiləri var. Aşağı qeydində Nemesenin 1000 dollarlıq bir giveaway keçiriblə daha doğrusu, 35 milyonluq belə bir ə, yazılar var, dostlar. Yəni yeni atəhlərin gələcəyi haqqında məlumat verir. Burada gördünüz ki, Nemes siz daha üstə etdi, yəni belə belə belə, belə məlumatlar var. Aşağığında burada ən güclüdür bu deyil. Daha sonra belə-belə aşağıya endirək dostlar. Burada məlumatlar haqqında məlumat veriblər. Aşağığında belə-belə postları var dostlar. Yenə ATH, yeni gün deyə. Burada Twitter hesablarında, Telegram hesablarına baxa bilərik dostlar. Telegram hesablarına baxdıqdan sonra video-n yetməşdirəm. Gördüyünüz kimi Telegram hesabları burada da dostlar, belə-belə söhbətlər gedir. Andrey evitiya komandanın üzvüdür dostlar. Yəni burada istənilən söhbətləri eləyə bilərsiniz. Həqiqətən Andrey bütün gün qrupda aktiv olur və suallarınız varsa da ona baxa bilərsiniz. Qrafikni de DexTool-dan baxa bilərsiniz. DexTool-dan qrafikni kopyalayıram. Bağlantını kopyalayıram dostlar. Daha sonra daxil olum qrafikə baxmağa. E, ba Ay da bunu kopyaladım dostlar. Mən yenidən gəlirəm bir dəqiqən də zəhmət olmasa üzr istəyirəm. Sə bağlantını kopyaladıqdan sonra bura gəlirəm. ve paste deyirəm dostlar ve daha sonra bağlantıyı buraya yapıştıram. Mənim karşımda Dextool'un sayfası asılır. Dextool'dan bunu incələyirəm və daha sonra wallpaperlərində baxdıqdan sonra videonu bitirmək qərarına gəldim dostlar. Amma wallpaperlərini unutmadım. Ə, burada gördünüz kimi Daon bizə kontakt adresini verir dostlar. Pango hesabından da ola bilər ikunu. Burada gördünüzmü bu yanlıq qiyməti 953 dollardır dostlar. Haralardan gəldiyini də incələyəcəyəm. Sayının az olmağı ilə bağlı dostlar. Say getdikcə artdıqca bunun qiyməti artacaq dostlar. Gördüyünüz kimi çıxdı qiymətlərin 5-3 dollar olduğunu görə bilərik və gəldiyi qiymətin maksimum 2000 dollar olduğunu görə bilərik hər dəsə 2x düşüb amma burada dostlar görürsünüz ki, gözəl bir artış yaşalayıb. Məncə dostlar ya e, bu yenidən yəyə qalxa bilər. Qrafika baxdıqda belə bir qalxan qladd var dostlar. Burdan belə-belə belə-belə çıxıb yenidən 3000 ya da hardəsə 4000 səviyyələri dostlar yeni ATH ola bilər bu tokenin elə deyə fikirləşəm. Mən bir də daxil olun whitepaperlərində tapım gəlirəm dostlar. Belə dostlar, gördünüz ki, mən siz Data Token-in white paper-ını tapdım. White paper-də dostlar, gördünüz ki, bizə məlumat verilir. Niyə adını daha qoyduqlarını dostlar, desək? Deyər Data desentralizə olmuş, yəni yatırım şirkətinin platformasıdır. Burada bu BSC ağında yaradılıb bu token. Bu token də Arana kimi digər desentralizə olmuş borsalarda çi tokenlər kimi özünü ən yaxşı səviyyəyə gətirib çıxartmaqdır. Məsələn, dostlar, tanxdığınız, bildiyiniz bəlkə Mobox coin var ki, Binance-də listeləndi. Mobox coin-i mən əvvəllər 50 sentdən alıb satdığım yadıma düşürdü dostlar ki, Binance-in listelənməsindən sonra o qədər oldu. Burada kit bölməsi var və yet paperless deyil. Burada stakingin haqqında məlumat verir dostlar. Bizə nədir, nə deyil haqqında məlumat verir. Oxusaz dərindən baxıb çıxa bilərsiniz ki, staking nə işə yarayır dostlar. Burada minting deyilir bir bölüm var dostlar. Mintingi mən tam bilmirəm, amma mən də oxuyub burada ətraflı məlumatı. Əgər oxuya bilmirsinizsə dostlar, burada gəlib türkçə dilini çevirib daha ətraflı oxuya bilərsiniz. İngiliscini bilməyənlər üçün təbii ki. Burada stake name-əsi deyilikdə bizdə name-sinin stake-nizi stake etmək olar. Hoftu stake deyilir dostlar. Gördüyünüz kimi, bu deyə ilk öncə burada name-sənizi alırsınız. Daha sonra bu name-sənə öz MetaMask hesabınıza əlavə edirsiniz. Burada gördüyünüz kimi, DBS alle tvizi bizim o yəni bayaq görnəmisiz da orada burada özünüzün BTC-dəsiniz yazırsınız dostlar və daha sonra burada gördünüz kimi illik və 5 dəyilik 5 günlük burada APR-ni göstərir dostlar gördünüz kimi 5 günə 33% verir dostlar Kurlink Index bu qədərdir. Yəni gözəldir dostlar mən bəyəndim həqiqətən. Burada gördünüz kimi daxil olub daha sonra wallet pərəncəliyə. Burada Mən yenə də sizə tokenlə swap edərlə necə qazanmaq olar, onlarla da məlumat verib. Burada swap elə disəm ki, belə-belə belə məlumatlar var. Əgər balansınız da successful deyilsə, yəni burada swap elədikdən sonra siz burada uğurlu bir swap edəmiş olacaqsınız. E, bu gün bu qədər dostlar. Kanalıma abunə olmaq, videonu bəğənmək və daha çox bu təzə videoları görmək istəsənsə, yorum ataraq bunu mənə bildirməyi yerdən çıxartmayın. Gələcək videoda görüşündə. Sağ olun, xeyrli qalın, özünüzə yaxşı baxın. Sağ olun.